eyni istiqamətdə sürətlə hərəkət etdilər. Nəticədə biri həyatından oldu. Ağır qəza Xətai rayonunda metronun Həzaslanov stansiyası yaxınlığında baş verib. Hadisə dayandığım bu ərazidə baş verib. Belə ki, 22 yaşlı Amin Cəfərovun idarə etdiyi motosikletlə eyni istiqamətdə hərəkətdə olan 21 yaşlı Elşən Hüseynovun idarə etdiyi motosiklet toqquşub. Qəza nəticəsində Amin Cəfərov elə hadisə yerindəcə dünyasını dəyişib. Müşahidə kameralarının görüntülərindən aydın olur ki, onlar yol hərəkəti qaydalarını kobud şəkildə pozublar. Hadisə şahidlərinin sözlərinə görə hər iki sürücü kuryer işləyirmiş. Həmin ərazidə də belə nəqliyyat vasitələrini idarə edən şəxslər qaydaları tez-tez pozurlar. Hadisə xanım motosiklet ikisi də gəldi üzbəüz belə. Bir-birinə toxunaraq aşdılar hər ikisi də. Sonda biri vəfat edibdi, biri də ağır xəsarət alıbdı. Elə kuryer işləyirlərdi. Qalxdı, qan çox itirdiyinə görə təzədən yıxıldı yerə. Sonunda da həyatdan getdi. Hər gün ölümlə çox pis sürürlər, maşından daha sürətlə sürürlər. Əlbəttə ki, motosiklet hər dəqiqə bir təhlükədir. Baş Dövlət Yol Polis İdarəsi motosiklet sürücülərinə xəbərdarlıq edib. Motosiklet və moped sürücülərinin iştirakı ilə baş verən yol nəqliyyat hadisələri bu kateqoriyadan olan nəqliyyat vasitələrinin idarə olunması zamanı yol hərəkəti qaydalarına ciddi riayət edilməsinin vacibliyini bir daha göstərir. Bu nəqliyyat vasitələrinin konstruktiv xüsusiyyətləri də risk səviyyəsini artıran əsas amillərdəndir. Belə ki, zərbə zamanı sürücünü əhatə edən qorucu karkas və passiv təhlükəsizlik elementlərinin mövcud olmaması səbəbindən toqquşmaların təsiri birbaşa sürücünün üzərinə düşür və bu da xəsarətlərin daha ağır olmasına gətirib çıxarır. Baş Dövlət Yol Polis İdarəsi motosiklet və moped sürücülərinin diqqətinə çatdırır ki, özlərinin və digər hərəkət iştirakçılarının təhlükəsizliyi üçün yol hərəkəti qaydalarına ciddi riayət olunmalı, yol və hava şəraitinə uyğun sürət düzgün seçilməli, manevr zamanı təhlükəsizlik qaydalarına əməl edilməli, həmçinin qorucu vasitələrdən istifadə təmin olunmalıdır. İdarə bir daha sürücüləri məsuliyyətli davranmağa və təhlükəsizlik qaydalarına əməl etməyə çağırıb. Fidan Əsədli, Vüsal Həşimov, Xəzər xəbər.